Rusiyanın vasitəçiliyi ilə Soçidə reallaşan 3 saatlıq üç tərəfli görüşdə 10 noyabr və 11 yanvar bəyanatlarının bütün müddəalarının ardıcıl yerinə yetirilməsinin vacibliyi vurğulandı, bəyanat imzalandı. İndi isə Brüsseldən öncə keçirilən bu görüşün Ermənistan və Azərbaycan münasibətlərinə necə təsir edəcəyi gündəmdədir. Ekspertlərdən məsələ ilə bağlı münasibəti öyrənmişik, izləyək. Soçi görüşü və imzalanan sənəd Azərbaycanın konkret olaraq qarşısına qoyduğu məqsədlərə nail olduğunu göstərdi. Qətiyyətliyinin davamı olaraq Ermənistanın postmüharibə dövründə daxili və maraqlı xarici dairələrə hesablanmış bəyanat və açıqlamalarına qarşı yekun sənəddə Qarabağ ifadəsinə yer ayrılmadı. Proseslər Ermənistanı növbəti dəfə Bakının prinsipial mövqeyi ilə barışmağa məcbur etdi. Soçi görüşün gedişatı, orada müzakirə olunan məsələlər, xüsusilə nəqliyyat kommunikasiyaların açılması, delimitasiya ilə bağlı məsələlər, problemlər düşünürəm ki, Azərbaycanı tam qane edən bir məsələlərdir. Əlbəttə ki, müəyyən dərəcədə bu Paşinyanı qane etmirdi. Çünki faktiki olaraq Paşinyan ikinci kapitulyasiya aktına imza attı. Qarşıdakı delimitasiya, demarkasiya və nəqliyyat dəhlizlərinin aşılması məsələləri gündəmə gəldiyi vaxtdan Ermənistan gah kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını, gah da xarici qüvvələri müdaxilə etməyə təhrik etdi. Son nəticə isə İrəvanın problemlərin həlli üçün razılıq verməsi oldu. Əslində isə razılaşmadığı məsələlər həll olunduqdan sonra təkcə Azərbaycan üçün deyil, həm Ermənistan, həm də Qərb ölkələri üçün əhəmiyyətli oldu. Regionda bəlkə bu nəqliyyat dəhlizlərinə paralel olaraq müəyyən iqtisadi layihələrin reallaşdırılması ilk növbədə regionda sülh və quruculuq işinə töhfə verəcək. Eyni zamanda Rusiyanın Azərbaycan və Ermənistanla iqtisadi-siyasi münasibətlərinin dərinləşdirilməsi üçün imkanlar yaradacaq. Bu, təbii ki, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması və nəqliyyat dəhlizlərinin canlanması həm bu iki ölkədən şimalda və cənubda yerləşən ölkələr üçün, həm bu iki ölkədən şərqdə və qərbdə yerləşən ölkələr üçün əlavə bir dəhliz imkanı yaradacaq. Görüşlə həm də Moskva və Bakı münasibətləri yeni mərhələyə qədəm qoydu. Görünür, onsuz da regional yanaşmaları eyni istiqamətli olan iki ölkəni bundan sonra da inkişaf edən qarşılıqlı münasibətlər gözləyir. Rusiya regionda sülh quruculuq prosesinin Azərbaycan ilə Ermənistan arasında bu sərhədlərin müəyyənləşdirilməsi prosesinin bir parçası olma rolunda çıxış eləyir. Azərbaycan ilə Ermənistan arasında münaqişədən sonraki dövrdə də anlaşmazlıqlar ortaya çıxanda bu anlaşmazlıqların ortadan qaldırılması rolunda hələ ki tək vasitəçi rolunda çıxış eləyir. Və dünən Rusiya prezidentinin də açıqlamalarından gördük ki, Azərbaycan prezidentinin açıqlamalarından da gördük ki, tərəflər regionda quruculuq prosesində birlikdə çıxış etmək arzusunda və marağındadırlar. Soçi bəyanatında avtomobil və dəmir yollarının açılmasını nəzərdə tutan layihələrə başlanması ilə bağlı imperativ məqamların da yer alması, şübhəsiz ki, Azərbaycanın ilk növbədə Zəngəzur dəhlizinin gerçəkləşdirilməsi ilə əlaqədar israrlı mövqeyinin nəticəsidir. Rusiya prezidentinin mətbuat üçün açıqlamalarında nəqliyyat dəhlizi ifadəsinin yer alması isə rəsmi İrəvana 10 noyabr bəyanatının 9-cu bəndinin təkrar izahı oldu.